Sana bir hediye vermiştim. Ölü yerine diyeceğim, diri yerine. O haradadır o hediye? Ha, evimde dekor yaranıb. Onunla ne yarattı? Sen gəl gör neler yaratmışam. Ben çekim yollayarım. Çekim göndərərəm. Məndə şəkil var. Şəkil var. Telefonumu gətirin. Baxaq bir də telefonu gətirsin. Tez telefonumu gətir. Yaşar, fakt ne oldu? Göstərim sizə. Mənə bir dostlarımızdan biri nə bambuk verdi. Aha. Kulağa sta koy danışım da şey. Heç inanmazdım vallahi ondan. Belə bu əlin deşəsən. Sənə hədiyyə verə. Heç inanmazdım. Tanmırsan. Yo, yani. Vallahi da tanımırdım da. Ha, tanımırdın ayrı. Verməyi təqdim etmək. Hədiyyəni mən verirəm. Şey, deməli bambuklardı. Hündürlüyü bu qədər. 4 dənə 5 dənə bax hündürlüyü bu qədər. Yoğun bambuklardı belə bax. Elə bir ki bu 8 dənə. 4 6 8. Onu da bir dekor kimi taxırsan yerinə belə. Gətirdilər evə qoydular. Bizdə də dedim ha bu ağdır evin bütün divarları. Özü də modern bu başqa bu tərzdədir. Əmələ gəlmir. Dınq. Niyə ağlıma gəldi? Bu ağac məsələsi niyamlıqdır. Ağac heyvanların dərisi. Qulaq as bir dəqiqə. Mənə zəng gəlib. Hardasan? Gecə də saat 12-dir bir ev işləmişdi. Evdəkilər dedi ki, bunu hökmən çıxartmaq lazımdır. Bütün patoloqa dəyir. Bu evdə yaramır. Gecə çıxmalı. İndi qulaq as. Zəng elədim gecə ilə niyam. Hardasan? Ne olub ki? Dəli oldu da gecə vaxtımız ağırdı. Hətta gecə nəyə zəng salıb? 100% tələbindən gələndə elə söyləyəcəyik. Va, elə başa düşmüsən? Mikrofona danış. Hə, elə dedim tələdi. Elə bilib tələdi. Rahat getdim. Dedim tələdi. Qulaq as, dedim ki, falan ünvana gələ bilərsən. Üzə evə. Evə. Dedi görən nə oyundu bu? Tələdi bu. Nəsə, dedim ki, belə bir şey var, gəlginə bax. Deməli köməkçilərlə gəldi. Uzun-uzun bambuklar sürüyüb badiyəsdən çıxardılar. İçəri ki girdim. Bax, tək Allah andısı, o andısı. İçəri girdim, dedi, niyə? Mən açıq danışım. Bu mənim evimə, bu uyumu. Bir de, baxdım, yəni, insanın arzusuna bax da, sən onu arzu eləyəsən, bir restoranda görmüşdüm onun çoxunu. Hə, sən arzulamışsın onu. Bənə, müdürə dedim, müdürə dedim ki, administrator, dedim, birini oğurra sat mənə. Elə açığı da. Dedi, yo, indi eləyə bilmərəm, niyə? 8 dənəsini verdim. Dedim, heç olmasa soruş gör, hardan al? Hana onun paxıllıqlarından. Paxıllıqlarından onun aldığı yerin də mənə demədilər. Oo. Astarıya zəng elədim biz tərəfə. Aha. Hə, yəni oxşayır. Astara tərəfdə bizim tərəfdə ya bambuk deyil, bambuk oxşayır, qarğı deyirlər. Ha. Ondan tapşırdım, gətirdilər. Gətirdilər. Nə yaxşı ki mən onu gətirdim. Ürəyin görə qədər təmiz imiş ki qabağa çıxardı bu işi. Allah səni var eləsin. Gör qardaşın nə dizayn edib, bura bax. Baxım, bu bizə baxaq da. Aaa. Göndərək bana da. Öz əllərimlə eləmişəm. Bu neyini, hansı bunlardır? Bambuklar görmürsən. Bu 8-dən eləmişsən, ortasında kəsmirsən bunu. Neyinəmişsən, bu harada evizdir? Fay, ikinci mərtəbəyə qalxın. Girəndə orta. Qoy göstərək tamaşaçılara da. Nahaq vermişəm. Yəni, Allah özü səni var eləsin. Yəni, çox sağ ol ki, mən onu gəzirdim, tapa bilmirdim. Babı deyə, bu deyə. Biraz yaxın. Aha, aha. Bax, bunlardır. Qoy belə göstərək də belə. Aha, gördün? Hasar kimi düzəltmisən də, hayf. Amma bambuklar heyf eləmisən. Sən gəl, onu gör. Gəl, gör. Gəl, onun bitən yeri var. Yəni, o elə belə şey deyil.